qopartdığın yaraları qanatmağa gəlmirsən? Axı, niyə gəlmirsən? İllər boyu tapanmadım özümü, həsrətindən lal elədim dilini, ağlamaqdan kör elədim gözümü, indi mənlə ay Kərəm müəllim danışmağa gəlmirsən? Axı, niyə gəlmirsən? Vicdanım mı səni rahat qoymadı, yoxsa olmayan o sevgim mi oyandı? Hər kəs, ay Kərəm müəllim, səni mənə görə qınadı. Axı, niyə gəlmirsən? Məni məndən ayırmağa gəlmirsən? İllər boyu tapanmadım özümü, xatirəmi yox elədim ömrümdən, həsrətindən lal elədim dilimi, ağlamaqdan kör elədim gözümü, indi olmayan o sevginə, ay Kərəm müəllim, başdaşımı qoymağa gəlmirsən. Axı, niyə gəlmirsən? Axı, niyə gəlmirsən? Qoy, heç vaxt bizim həyatımızda heç kimə deməyək ki, axı, niyə gəlmirsən? Gələnlər qoy, xoş gəlsin həyatımıza. İzizə gələndə məni danlama, səni sevməyimdir günahımdır. Üz-üzə gələndə məni danlama, səni sevməyimdir günahımdır. Zirvəyə yolcalan dumanlar kimi, dumanlar kimi dolanıb başına yoyalım mənim, mənim dolanıb başına oyalım.